Məktəbli qızların evlənməsinə necə baxıram? Bir çox sosial şəbəkələrdə də görürüm məktəbli qızların evlənməsinə baxmağa. Çoxu məsələn pis baxır. Mən də onlar kimi necə pis baxıram. Günahkar olan analarıdır ki, onları çünki o yaşda evləndirirlər. Hər biri məsələn gedib oxumalıdır. Məsələn arası bir universitetə qəbul olduqdan sonra gedib evlənə bilirlər. Hər bir məktəbin ana olması yaxşı deyil. 14 yaşlı qızların həyat qurmasına düz baxmıram. Çünki o yaşda qız da oxumalıdır, savadlı olmalıdır. Məktəb yaşdadır, elə bir ki. O yaşda olmaz. Öncə valideynlər. Çünki analar qızlarına çox şey qadağa qoyurlar və onlar dostu qıraqda axtarmağa başlayır və o dost onları sürüklür belə pis yollara. Yəni aldanırlar. Çünki olmaz-olmazla, niyə olmazı başa salmaq lazımdır uşağa. Ondan irəli gəlir məncə. Ana qızın rəfiqəsi olmalıdır. Məncə bir fəsadı olan deyil, indi hamı barbar bağırır da avropalaşırıq. Yəqin ki, bu üsulu seçiblər avropalaşmağa, ondan irəli gəlir. Artıq, məsəl üçün, 4-cü sinif uşağına müəllimə çığıranda bir müəllimə olaraq deyirəm, deyirsiniz, kimsiz ki mənə qışqırsınız, mən böyük bir şəxsiyyətəm, mən bir necə deyilə, vətəndaşam, siz mənə nə ixtiyarına, siz mənim nəyimsiz? Onlar özlərini, 13 yaşında artıq onlar özlərini sərbəst hesab eləyirlər. Tək məktəblik deyil, çünki məktəbdə neçə saat olur? 4 saat uzaqbaşı. Ondan sonra uşaq harda olduğun, yəni valideyn nəzarət eləməlidir. Valideynlər uşaqlarla məşğul olmalıdırlar. Onların marağına olan şeylərə yönəlməlidir. İdmanla, musiqi ilə, başqa şeylərlə. Uşaqlar rəsimlə, başqa maraqlı şeylərlə başın qaçsınlar. Uşaqlar o şeyləri yaddan çıxardar. Məşğələlər yaddan. Onu eləyib qutarsın, sonra ali məktəbə geçsin, qarşısına məqsəd qoysun. Bunları nail olandan sonra həyatın fikirləşsin ki, ailə həyatı qurmaq. Hamıya elə gəlməlidir ki, az yaşlı qızlar yeni yetimə vaxtlarından çox ana məsləhətinə, ana tərbiyəsinə, dayı da ana çox məşğul olmalıdır. Çünki onların o müddətdə beyninin biraz bilmir böyüdürlər, bilmir kiçikdirlər. Beyninin dəyişilmə sürəti artır. Ona görə ehtiyatlı olmaq lazımdır. Qızın üstündə həməşə, mən demirəm, kontrol olmaq lazımdır. Həməşə onları yoxlamaq lazımdır. Telefonları vermək lazımdır. Nə məşğul olur, hansı proqramlara baxır. Dostları ilə maraqlanmaq lazımdır. Qız dostları ilə, oğlan dostları ilə. Əgərləri oğlan dostu, məsəl üçün, məktəbdə kimi ilə salam mələk eləyirsə, belə elə, o da olar. Amma ki, belə yaxından oğlan dostu, ona icazə verilməməlidir. Mən ancaq belə fikirləşirəm, belə düşünürəm. Uşaq məktəbi oxumalıdır, özünə qarşısına məqsəd qoymalıdır, savad almalıdır, peşə almalıdır, əgər savad almaq artıqsa peşə almalıdır. Qız uşağı ərə gedəndən sonra hansısa bir sənətlə məşğul olmalıdır. Çünki o qıza həyatda çox çətin ola bilər. Məktəb evdar qadına da lazımdır. Riyaziyyatı bilmək, dərs. Evdə elə qadının işi ekonomikadır. Savad almalısan ki, gələcəkdə yaxşı sahib olasan. Bəni yoxuyuruq ki, gələcəkdə həyatımız yaxşı iş peşəsi olmasa, işin peşəmiz olmasa necə yaşaya bilərik?